Gənclər ümidləriylə, qocalar xatirələriylə yaşayır. Acılı şirinli bütün xatirələr istirab verir adama. O günlərin bir də heç vaxt geri qayıtmayacağını zaman-zaman anlayırsan. Çox vaxt zaman-zaman alışırsan bitirdiklərinə. Adiləşir, amma yenə sızıldayır yaralar. Köhnəlir, amma heç vaxt unudulmur xatirələr. Bu həyətdə böyümüşəm. Burada keçib körpəliyim, uşaqlığım, gəncliyim. Bu soyuq divarlar o vaxt ot tutub qaynayırdı elə bil. Bu həyat səsküylü idi onda. Xoşbəxt idi bu kimsəsiz evin adamları. İndi bu ocağı sönmüş evin bacasından tüstü heç vaxt əski olmazdı. Necə gözəl günlər idi ilahi. Atam, anam, mən. Bu kasıb daxmada necə xoşbəxt idik. Amma bu xoşbəxtlik atam ermənilər tərəfindən öldürülən günə qədər davam etdi. Anam məni 26 fevral səhərə yaxın çıxartdı bu həyətdən, bu kənddən. İndi mən böyümüşəm. Qalib Azərbaycan ordusunun bir zərrəsiyəm məndə. Özümə söz vermişdim ki, bu vətən müharibəsində hələ ölməyəcəm. Bu evə yenə toxunacam. Bu həyətin qoxusunu doyunca sinəmə çəkəcəm. Anama verdiyim sözü yerinə yetirəcəm. Onu evimizə gətirəcəm yenə. Biz yenə bu evdə xoşbəxt yaşayacağıq. Mən, anam, bir də atamdan qalan xatirələr.